TV sizin TV, yine de sizinle yeni evlerde. Bakın izleyin bizi. Gayri bacarıklı gayri insanlarla tanış edek sizi. Güzel ifalar, muhteşem anlar. Verilişimiz adlanır maraklı adamlar. Bakın izleyin bizi, tecrüblendirek sizi. Zerban TV sizin TV. Bakın izleyin bizi. Zerban TV sizin TV. Bakın izleyin bizi. Lənkəran heç nahaq yerə Cənub bölgəsinin mədəni və elmi mərkəzi hesab edilmir. Buna səbəb olan çoxlu dəyərlər var, çoxlu məxəzlər var, mənbələr var və belə deyək ki, bunu isbata yetirən, sübuta yetirən çox səbəblər var. Və Lənkəran təkcə mədəniyyət, ticarət mərkəzi deyil, elm zamanda bölgənin bir elm mərkəzi kimi məşhurdur. Bu bölgənin, xüsusən Lənkəranın təbiətinin həddən artıq zəngin olması, maraqlı florası, yəni burada bitki örtüyünün çox zəngin olması ərazidə təbabətin geniş inkişafına təkan vermişdir. Və bu da əsasən xalq təbabətindən qaynaqlanmışdır. Və heç nahaq deyil ki, əgər 14-cü əsrdə bölgənin məşhur tibb alimi Təbib Ramazan Lənkəranı yetişmişdir. Onun tibb barəsində elmi əsərləri Misirin məşhur Əl-Əxsar Universitetinin kitabxanasında qorunmaqdadır. Və bu ənənə həm də davam etməkdədir. Belə ki, görkəmli tibb alimi Miri Cavadzadə, Məmməd Sadıq Abdullayev, Hənifə Abdullayev Lənkəran səhiyyəsinin, Lənkəran tibbinin, Lənkəranda təbabətə, tibbə böyük marağın, böyük potensialın təzahürüdür. Amma bu heç də təkcə elmi səviyyə ilə yekunlaşmır. Lənkəranda xalq təbabəti də geniş yayılmışdır. Müxtəlif dövrlərdə məşhur xalq təbibləri, el arasında olaraq türkəçarəçi deyirlər, türkəçarə şəxslər yetişmişdir. Elə şəxslərdən biri də Lənkəranın Səfnəkəran kəndində yaşamış, Sınıqçı Əminə adı ilə məşhur olmuş, çox maraqlı bir şəxsiyyətdir. Biz Əminə barəsində bugün söhbətimizi edəcəyik. Kim olmuşdur Sınıqçı Əminə? Sınıqçı Əminə dövrümüzün demək olar ki, ən məşhur türkəçarəçi xalq təbiblərindən biri idi. Və biz Əminə Məcidova haqqında sizə ətraflı məlumat verək. Məcidova Əminə Qurban qızı. Əminə xanım 15 avqust 1955-ci ildə Astara rayonunun Ərçivan kəndində anadan olmuşdur. Əminə xanım Qadir Qurban oğlu Məcidovla ailə həyatı qurmuşdu. Əminə xanımın ana tərəfdən 7 nəsli türkəçarəçi idi. Bu istedad onların qızlarına ötürülürdü. Əsasən zədə üzrə müalicə işləri ilə, xüsusən sınıqçılıqla məşğul idilər. Dövrün ən görkəmli travmatoloq həkimləri onun fəaliyyətini yüksək qiymətləndirirdi. Sınıqçı Əminə bu sənəti nənəsi Fərəhnisə xanımdan öyrənmişdi. O, təkcə sınıqçılıqla məşğul olmurdu. Çilə kəsir, qadın xəstəliklərini, bel, göbək, mədə sallanmasını, fəqərə, çanaq, topuq sallanmasını, əng sümüyünün sınığını müalicə edir, sağaldırdı. Onun yanına gələn hər kəs Əminə xanımın əlindən şəfa tapırdı. Allah rəhmət eləsin. Xalq təbibi olsa da Əminə xanıma kimlər müraciət etməmişdir? Öz dövrünün şair, yazıcı, alim,
din xadimi, mühəndis, hətta həkimləri də Əminə xanıma müəyyən zədə və digər problemlərlə bağlı müraciət etmişlər və indi onların böyük əksəriyyəti Əminə xanım barəsində öz ürək sözlərini bildirmək istəyirlər. Əminə xanım barəsində ən gözəl sözləri deməyə və eşitməyə dəyər. Uca yaradan təbiəti insanları yaradarkən bütün dərdlərə çarəni də elə təbiətin özündə verib. Təbii ki, uzun illər bundan əvvəl tibb sahəsi inkişaf eləməyib. Belə bir şəraitdə insanlar düşdükləri çətin vəziyyətdə xəstəliklərin çarəsini axtarmalı olurlar və bu məqsədlə müəyyən insanlar Allahın fitrətən verdiyi o istedad sayəsində insanların dərdlərinə çarə qılmağa çalışırlar. Yəni onlar Türkiyə çarə ilə məşğul olurlar və müxtəlif xəstəliklərin sağalmağında müstəsna rol oynayırlar. Belə insanlardan biri bizim bölgəmizdə bu gün haqqında danışmaq istədiyim Əminə xanım olub. Sınıqçı Əminə adı ilə tanınan Əminə xanım. Əminə xanımı mən uzun illərdir tanıyıram. Elə öz cavanlığından üzü boyana təxminən bir 40 il, 50 ilə yaxın bir müddətdə mən Əminə xanımın sınıqçılığı ilə məşğul olduğunu eşitmişəm. Tale elə gətirdi ki, özüm də bir-iki dəfə onun yanında olmuşam. Qolumu, ayağımı əzmişəm və bunun üçün çarə axtarmaqdan ötürü gedib Əminə xanımın yanına çıxmışam. Əminə xanım təbii ki, Türkiyə çarə yolu ilə məni dərdimə çarə qılıb. Elə bu münasibətlə bizim aramızda çox xoş ünsiyyət yarandı və biz bir-birimizə bacı-qardaş deyə müraciət edirdik. Əminə xanım, onu da deyim ki, çox mütaliə edən bir xanım idi. Baxmayaraq ki, xəstələri çox olurdu. Amma mən həmişə onun yanına gedəndə stolun üstündə çoxlu kitablar görərdim və deyərdi ki, mən çox sevirəm kitab oxumağı. Və onun xahişi ilə mən ilk dəfə olaraq öz ilk çıxan kitablarımı ona verdim. Əminə xanım hardasa 2-3 gündən sonra mənə zəng elədi. Oxuduğu kitabın məzmununu mənə danışdı. Mən gördüm, həqiqətən onda çox böyük sevgi var kitaba qarşı. Və tale elə gətirdi ki, həqiqətən də mənim ilk oxucum da həmişə Əminə xanım olardı. Demək olar ki, təzə çap olunan bütün kitablarımdan mən ona göndərirdim. Arada təbii ki, fikirləri ilə də maraqlanırdım. Nəinki oxucu kimi, hətta görürdüm ki, o özünə məxsus fikirləri, özünə məxsus ideyaları da müəllifə çatdırırdı. Və şəxsən mənim özümə kitablarım haqqında çox dəyərli fikirlər, rəylər bildirirdi. Həqiqətən xalq üçün, millət üçün o xanımın çox böyük xidməti olub və elə buna görədir ki, Əminə xanımı hamı çox böyük hörmət və izzətlə qəbul edirdi. Allah onu qəni-qəni rəhmət eləsin. Bir məsələni də özümə qeyd edirəm, etməyi borc bilirəm ki, bu günləri Əminə xanımın belə deyək ki, o işini davam edən var. Bu da bizim çox hörmət bəslədiyimiz tarix üzrə görkəmli alimimiz Dosent. Həm də yeri gəlmişkən deyim ki, söz adamı, ədəbiyyat adamı, gözəl şeirlərin və ədəbiyyatşünaslıq üzrə məqalələrin müəllifi, hazırda Lənkəran Tarix Diyarşünaslıq Muzeyi direktor vəzifəsində işləyən Leyla xanım Məcidovadır. Leyla xanım bu günləri onun işini uğurla davam edir və bu mənə əsas verir deyəm ki, Əminə xanımın əməlləri, xoş əməlləri bundan sonra da davam edəcək. Və nə qədər ki, bu əməllər davam edərsə, o özünə rəhmət qazanmış olur. Allah Əminə xanımı rəhmət eləsin. Əminə bacım, mənim əziz bacım, Allah onu rəhmət eləsin, qəni-qəni rəhmət eləsin, məkanı cənnət olsun. O həm dost, gözəl bacı, gözəl ana, gözəl yoldaş, hər kəsə hörmət, izzət göstərən bir xanım idi. Onun qayğıkeşliyi təkcə mən tərəfindən yox, hər kəs tərəfindən qiymətləndirildi. O bir ailənin yox, bir elin, obanın xanımı idi. Eldən, elə bil ki, o eldən getdi. Ki, hər kəsin, demək olar ki, təkcə Azərbaycanda yox, mən adamlar tanıyıram ki, demək olar xaricdən gəlirdilər onun
onu ziyarət edib, onun qəbuluna girib, onun qayğıkeşliyin, şəfalı əllərindən qiymətləndirilirdi. Şəfalı əllərindən şəfa tapırdılar. Hər kəsə şəfa verən bir xanım idi. Allah onu rəhmət eləsin. Amma heyf ki, özünə şəfa verə bilmədi. Amma hamına şəfa verdi. Hər kəsin, bir kəs deyə bilməzdi ki, Əminə xanım nəsə bizdən nəsə umum bir iş gördü. Yox, heç kəsə elə o barədə vapşı söhbət ola bilməz. Kim onun qapısına getdi, dost, düşmən baxan deyildi. Sadəcə öz insaniyyətini bildirən bir xanım idi. Allah onu rəhmət eləsin. Dünya durduqca onun adı sanı yaşasın. Övladları tərəfindən. Övladları zaten onu qiymətləndirir və onu qiymətləndiriləcək də. Onun nəvələri onunla nəfəs alırdı. O elə bir ana idi. Heç kəsə yox söhbəti ondan eşitməmişdi. Heç bir kəsə qarşı. Kim onun qapısına gedirdi, öz şəfalı əlləri ilə onu şəfa verirdi. Allah onu rəhmət eləsin. Məkanı cənnət olsun, behişt olsun. İnsan dünyaya təkcə yaşamaq üçün gəlmir. İnsan dünyaya ona görə gəlir ki, həyatda nəsə bir iş görsün. Özündən sonra bir iz qoysun. Mənim tanıdığım Əminə xanım belə şəxslərdən idi. O hamıya gərəkli insan idi. Mən onu 1997-ci ildən tanıyırdım. Qaynım ağır xəstələnmişdi, qolu sınmışdı. Onu harasa aparmışlarsa tam sağalmamışdı. Mənə məsləhət gördülər ki, Əminə xanımın yanına gedə. Birinci dəfə idi Səpnəkarana yolum düşürdüm. Sənətimlə, peşəmlə əlaqədə Səpnəkaranda çox olmuşdum. Amma onun evində birinci dəfə idi gəlişim idi. Gəldik, maraqlı orası idi ki, evinə girən kimi kitabxana ilə üz-üzə gəldim. Mənim 2 kitabım onun mizin üstündə idi. Mən fikirləşdim, görəsəm, bu xanım əgər həkimdirsə, ara həkimidirsə, sınıqçıdırsa, bu kitablar, o qədər kitabların nəyinə lazımdır onun? Baxdım, kitabları vərəqladım, gördüm, avtoqrafla onun qızına yazmışım. Bildim ki, bu Leyla xanımın anasıdır. Və heç bir söz demədim. Gəlişimizin məqsədini biləndən sonra qaynımın qoluna baxdı. Dedi, qol yerində deyil. Onu yaxşı müalicə eləməyiblər. Halbuki onu Bakıya da aparmışlar. Lənkəranın öz bizim xəstəxanalarda da baxmışlar. Yerinə salmamışlar. Bu nəysə onun qoluna baxdı və qeyri-ixtiyari çəkdi, bir şaqqıltı gəldi. Oğlan əvvəl qışqırdı, sonra az sonra sakitləşdi. Dedi ki, Allah sizi sağlasın, Əminə xanım. Mən belə rahatlıq neçə vaxt tapa bilmirdim. Qol yerə düşdüm. Əminə xanım gülümsündü. Dedi, lazımdır. Mən de uzun illərdir bu peşənin sahibiyəm. Amma bilirəm hardan yapışmaq lazımdır, hardan işləmək lazımdır. Mən çoxlu ədəbiyyatlar oxuyuram. Bu qaynım dedi ki, bu mənim yeznəmin kitablarıdır. Dedi, sən yeznə kimdir ki? Etibar müəllim olmasın. Dedi, o da gəlib yanınca. Necə? O gəldi, indi olmasın, qucaqladı məni. Dedi, sənin əlinə qurban olum. Ay hacı, mən səni çoxdandır axtarırdım. İndi əlimə düşmüsəm. Sənin demək olar ki, 30-dan çox kitabın məndə var. Dedim, qızın, yəqin Leyla xanım gətirib. Dedi, bəli. Elə bu damda idi, istirahat günü idi. Leyla xanım qapıdan içəri girdi. Dedi, ay hacı, qurban olum gəldiyin yola. Və dedi ki, ay ana, sən bilirsən bu kimdir? Və görüşdük. O öz həyatından danışdı. Bildim, çoxlarına kömək eləyir, təmanasız köməklər eləyir. Biz də nə qədər çalışdırsa ona bir əl tuta qoymadı. Dedi, sən bizim evimizə birinci dəfə gəlsin. Sənin buraya gəlişin məncə əncə kitab hədiyyə olur. Nə qədər kitabın çıxırsa, qızım Leylaya verəsən. Mən keçən illəri dekabr ayında Şuşa şəhərinə getmişdim. Həmişə tanışlarıma, qohum əqrabalarıma xeyir-dua edirəm. Məsciddə orada namaz qıldım və həqiqət Əminə xanımı da orada yada saldım, dualar elədim. Əminə xanım insanlara kömək eləyən adam idi. O təmannasız işlər çox görərdi. Xeyir duası ilə adamlara kömək elərdi. Allah onu rəhmət eləsin, qəbri nurla dolsun.
Biz hazırda Səpnəkaran Şürük qəbirstanlığındayıq. Burada həm Şürük, həm Türkəkaran, həm Səpnəkaran mərhumlar dəfn olunur. Əminə xanım 2021-ci ilin 12 dekabr tarixində Haqqın rəhmətinə qovuşub, böyrək çatışmazlığından. Hamıya şəfa əlini uzada bilən bir şəxs özünü müalicə etməyə çatışmadı. 5 gün ərzində Əminə xanımı biz itirəsi olduq. Allah rəhmət eləsin. Biz indi onun məzarını ziyarət etməyə gedirik. Salam aleyküm, necəsiz? Rəhmətli sınıqçı Əminənin məzarının üstünə. Ha, buyurun. Allah rəhmət eləsin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Esselamu aleyke ya sahibetil gabr. Minel mu'minine vel mu'minat vel muslimine ve muslimat. La siyeme la ruhil merhumetil mağfuretil mebruretil menviye. Ve bi hakkı ehl-i beyt ve bi hakkı sureti mübareke. El-Fatiha Allahümme salli Muhammedin ve Muhammed. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed və ali Muhammed. Allah rəhmət eləsin. Allah rahmet etsin. Bir ömür yaşadığın mənası dərin. Elin təbib qızı, yurdun loğmanı, nur saçır qəlblərə xatirələrin. Sənə çatan hanı, sənə tay hanı? Allah rəhmət eləsin. Məcidov Əminə Qurban qızı, hamının sınıqçı Əminə kimi tanıdığı məşhur şəxs. Axund Əminə xanımı mən elə gəlir ki, Cənub bölgəsində tanımayan çox az adam olar. Yəni yaşlı, orta nəsil. Siz bu kəndin bütün xeyrinə, şərinə yarayan adamsınız. Bu kəndin bütün xeyri, şəri bir növ sizin diqqətinizdən, sizin belə süzgəzinizdən keçir. Siz Əminə xanımı necə xatırlayırsınız? Əminə xanım barədə nə deyərdiniz? Həqiqətən sizin dediyiniz o sözlər, hələ mən öz uşaqlıqdan mənim yadımdadır ki, cəmaat hamısı axışıb onun evinə və onu ziyarət elədi. Nəyə görə? Onun xeyirxah işlərinə görə. Allah onu qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Heç yadımda çıxmır. Mənim üçün bir dəfə bir söz danışdı. Dedi ki, Ağamir baba, ancaq bu sözü hər kəsə deməyəsən. İndi Allah rəhmətinə qovuşub, mən istəyirəm onun məzarının qəbri üstə o sözü açıb. Heç kimə deməmişəm indiyə qədər. Günlərin bir günü bir qadın gəldi, boynu bükülü, dedi ki, qızım üçün toy eləmişəm, amma cercehiz üçün imkanım yoxdur. Allah hanısın, elə bir ki, o mənim qəlbimdə belə bir sada gəldi ki, bu insana kömək etmək lazımdır. Allah hanısın, indi əlbəttə ki, o qız köçürdü bu həmin qızı, nəvə sahibidir. Onda o bir xeyir iş görmüş. Deməli, Ceyzin Əminə xanım aldı onun üçün. Bəli, onu aldı, verdi ona və Allah qəbul eləsin. axıra kimi elə onun hüzurunda onu gəldi, onu orada səsləndi ki, bəs belə bir xeyirxah iş mən üçün görmüşdüm. Ha, qadın gəldi dedi. Gəldi dedi. O mənim şəxsim özümə dedi. Dedi, xahiş edirəm, o da mənə demişdi, bunu heç kimə söyləyəməyəsən. Yəni ki, Allah qatında bəyan edilən bir işdir. Allah onu rəhmət etsin. Bizim mənəvi bacımızdır, həm anamız idi, gözəl xanım idi. Bütün insanların xeyirli işlərinə yarayan idi. Ələl-xüsusda insanların şəfahətinə yetirdi ki, zədə alan, müəyyən mərizi olan, xəstəliyi olan, düz o sınıqçı Əminə kimi tanınır, amma o sınıqçılıqdan əlavə də çoxlu xəstəlikləri müalicə edirdi Türkəçarə yolu ilə. Bəli, həm də eyni zamanda elə bir ki, psixoloq idi o. O insan bir var öz ağrını çəksin,
ona iynəzar, amma bu sözlə onu müalicə eləyər. Ha, Bu mənim yadımda heç çıxmır ki, sözlə müalicə. Dəfən mən də insanları gətirmişəm sınıq vəziyyətdə, belə bir köməklik göstərib. Özü də yəni başqaya çıxması tam anlasız. Allah Bir rəhmət qəpik pul eləsin. götürüb o dövrdə. Mən Allah yəni, öz rəhmət bildiyim eləsin. kimi. Allah onu qəni rəhmət eləsin. Allah rəhmət Allah eləsin. sizlərə can sağlığı versin. Bir var deyir ki, evdə gedə, bu eldən getdi. Bu yol Səpnəkaran kəndinin məscid tərəfdən içərilərinə doğru bir yoldur və bu yol Əminə xanımın evinə aparan yol kimi məşhurdur. Çünki bu araya dönən şəxslərin böyük əksəriyyəti, yəni kənar böyük şəxslərin böyük əksəriyyəti ağrı ilə gəlib bu yolu sevinclə, şad-xürrəm tərk ediblər. Çünki onlar gəliblər burada rəhmətli Əminə xanımın əlindən şəfaət alıb gediblər. Bu yol həm də bir nicat yolu, bir şəfaət yolu kimi Səpnəkaranda məşhurdur. Biz bu yolu olub həyatımızda müəyyən xəstəliklə, ağrı ilə, zədə ilə bağlı gəlmişik. Amma bugün biz bu yolu Əminə xanımın xatirəsinin yaşanması üçün çəkdiyimiz filmlə bağlı gəlmişik. Bəli, indi daha Əminə xanımın adına bu yolu gələn yoxdur. Amma Əminə xanımın sənəti, insanlara şəfaət vermək sənəti onun qızları tərəfindən davam etdirilir. Qızı Leyla xanım, Mahizər xanım tərəfindən davam etdirilir. Yəni bu yolu yenə də insanlar şəfaət arzusu ilə gəlirlər və buradan yenə də üzü gülərək şəfahətlə gedirlər. Allah Əminə xanımın cızdığı, çəkdiyi, getdiyi, məşhurlaşdırdığı bu yolu bərəkətli eləsin. Salam aleyküm. Belə xanım, necəsiz? Allah mamaya rəhmət eləsin. Biz indi rəhmətli Əminə xanımın həyətindəyik. Onun qızı Leyla xanımla görüşdük və biz söhbətimizin əsas hissəsini, böyük hissəsini bu məkana saxlamışıq. Əminə xanım xəstələri burada, bu həyətdə qəbul edib. Mən özüm də dəfələrlə bura xəstə gətirmişəm, özüm də gəlmişəm. Bu həyət, bu ab-hava mənə yaxındır, doğmadır, əzizdir. Çünki mən də buradan şəfaət tapıb getmişəm. Ona görə də bizim üçün bu həyətdə elə söhbət eləmək, özü də elə bir təbərrikdir deyək, ya özü də bir şərafətdir deyək. Mən elə gəlir ki, indi Əminə xanım çıxacaq. Hə, gəlin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Buyurun. Hə, bizi qohumları sizlə tanış eləyin. Dayımdır Nəcəf müəllim. Aha. Əmimdir Zahid müəllim. Əmimin həyat yoldaşıdır. Kərbəlayı xanımdır. Nə gözəl. Mayruq xanım. Nə gözəl. İnşallah Allah həcc qismət Nə gözəl. Amin. Allah ömrünüzə bərəkət versin. Allah canınızı salamat eləsin. Allah köməyiniz olsun. Hörmətli tamaşaçılar, biz indi Əminə xanımın, rəhmətli Əminə xanımın həyətindəyik. Bu həyətdə onun qohumları bizi qarşılayıb. Biz istəyirik ki, qohumların yəqin ki, Əminə xanım barədə təəssüratları daha çoxdur, daha zəngindir. Biz istəyirik ki, ilk fikirləri elə onlardan alaq. Sonra Əminə xanımın sənəti ilə, onun fəaliyyəti ilə bağlı daha geniş hissəni içəridə, onun qəbul otağında çəkərik. Bu məclisdə olanlar hamısı Əminə xanımın ən yaxın adamlardır. Əminə xanımın qardaşı Nəcəf müəllim iştirak edir. Sizin hamınızın Əminə xanım barəsində çox gözəl təəssüratları var. Məsələn, mən saatlarla danışaram. Mən adi bir, belə deyək də, pasiyent olmuşam da, gəlmişəm, müalicə olmuşam, getmişəm və ya adam gətirmişəm. Amma siz isə onun gündəlik həyatını görmüsünüz. Onunla bağlı sizin çox yaxşı xatirələriniz var. Əminə xanım bir qardaş olaraq
sizin üçün kim idi? Təkcə bacı idimi? Bu barədə Nəcəf müəllim. Mənim üçün Əminə xanım bir şəxsiyyət idi. Mən həyatımda bu yaşa qədər gəlmişəm. Hələ belə bir insan mənə rast gəlməyib o əqidədə, o insanlıqda, o dayanatda, o insanlarla rəftarında, onlarla yola getməyində, bütün sahalarda elə bir saha yoxdur ki, həmişə müsbət keyfiyyətlə dolu olan, həmişə bir həyatda belə yaşayıb. Onda o son nəfəsə qədər, zərrə qədər olsa bir mənfi bir hərəkət görmədi. Hamının eynidir. Hamını bir insan kimi qiymətləndirirdi. Ayrı seçkili salmırdı. Bu qohumdur, bu başqasıdır. Sənətinə də ki, bu ev o şəfa evi idi. Təmannasız kim gəlirsə gəlsin. Vəzifəsindən, yəni varın dövlətlə asılı olmayaraq bir insan kimi öz xidmətini edirdi, necə lazımdır. Vallahi mən danışsam, 24 saat danışsam da yenə həm yorulmaram, həm də qutarmaz yenə mənim bu söhbətlərim. Onda olan mən həmişə həyatda belə olub ki, bacılar qardaşla fəxr edib. Ancaq biz həmişə bacı ilə fəxr edirik. Yaşca fərq necə idi? Bəli. Sizdən böyük idik. O kiçik idi mənim. Kiçik idi. Bəli. O 55-ci ildir. Mən 52-ci iləm. O elə bir insandır, deyirəm, həyatda heç səhvə yol verməyən insan olub. Heç kəsin də qəlbin, görüm, heç kəsə deyə bilməz ki, Əminə ona qarşı bir hörmətsizliyi olmayıb indiyə qədər. Allah Taala da öz kəramətini Bəli. o layiq bildiyi bəndəsinə verib, insanlara şəfaət vermək kəramətini, yəni hər kəsə deyil, layiq bildiyi adama verib. Yəni o da Allahın lütfünü mən düşünürəm ki, ləyaqətlə yerinə yetirib. Allah rəhmət Vasitəsidir, eləsin. Allahın vasitəsidir o. Necə lazımdır? Deyirəm, həyatda mən hələ belə insana, yəni indi bacı olmaya demirəm, mən hələ həyatda belə insana rast gəlməmişəm. Allah O rəhmət əqidədə, eləsin. o xarakterdə, o dayanatda, o mərdlikdə mən ikinci bir adam bir günə də tanımıram. Lap ki, məndən qohumlar da incisin, incəməsin də, ona hələ o səviyyədə çatan ikinci bir adam görmürəm mən. Allah rəhmət eləsin. Xanımların Əminə xanım barədə bəlkə sözləri var. Nə deyərdiniz Əminə xanım rəhmətlik barəsində? Əminə əvəz olunmaz bir insan idi. Biz qaynarvadı yox, ondan bacı idik. Əminə el anası idi. Əminə kasıbların anası idi. O kasıblara tamanasız baxırdı. Mərhəmətli idi. Çox xeyirxah insan idi. Allah Taala ona elə bil ki, Allah Taala bir vergi vermişdi ona o biliyi. O da insanlara o biliyi sərf edirdi xeyirxahlığı ilə. O həyatda əvəz olunmaz bir insan idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Buyurun siz. Əminə xanımın nə idi? Qayna qızı. Qayna qızı. Əminə gəlin bilirsiniz, Əminə gəlin ən kiçik əmimizin yoldaşıydı. Amma biz onun yanına gələndə elə bilirdik ki, Əminə gəlin bizim ən böyük gəlinimizdir. Çünki o qədər mehriban idi, ailəni bir yerə toplamayı. Əminə gələndə başqa cürə bazarlığı var idi. Əminə gəlin bizim başqa idi. Hər cürə bizə yarayırdı. Dost, bax mənim şəxsən Əminə gəlin həm dostum idi, həm sirdaşım idi. Əminə gəlin başqa idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Buyurun siz. Mən əvvəlcə sizə təşəkkür eləmək istəyirəm ki, belə Allahın həqiqətən də öz lütfü ilə yaratdığı bir insanı, Əminə xanımı yadda saxlamaq üçün bu çəkilişi eləyirsiniz. Allah sizdən razı olsun. Allah Taala onun övladlarına da can sağlığı versin ki, onun adını yaşatmaq istəyirlər, onu əbədiləşdirmək istəyirlər, onun xatirəsini. Mən Əminə gəlin haqqında çox danışa bilərəm, qardaşı dediyi kimi. Həqiqətən də o ilahi bir gücə malik olan, ilahi bir nemət bəxş olunmuş bir insan idi. Bir insan həqiqətən də, bir qadın demirəm, bir xanım demirəm, bir gəlin demirəm. Amma insan kimi bir insan idi həqiqətən də. Əminə gəlin qonaq qarşılayan ev xanımı, Əminə gəlin hamıya tərbiyə verən bir
necə deyərlər, müəllimə. Baxmayaraq ki, əmmim onu ali təhsil almağa qoymadı, gözəl göyçək idi. Ona görə dedi ki, mən oxuyuram, sən oxumasan da olar. Ailə qurdu ondan və oxumağına imkan vermədi. Amma buna baxmayaraq Əminə gəlin, nəinki kəndin burada məscidi var indi. Əvvəllər ora kitabxana idi. Əminə gəlin orada olan bütün kitabları, sonra Lənkəran kitabxanalarında olan bütün kitabları demək olar ki, hamısını mütaliə edirdi. Gündüz iş görürdü, uşaq saxlayırdı, pasiyentləri qəbul edirdi. Pasiyent deməzdim, kənd əhlini, bütün Lənkəranı, bəlkə də Azərbaycanın yardan çoxu Əminə gəlin əlindən keçib ki, onlara şəfaət verib, onlara sağlamlıq bəxş edib. Hamısını yola verirdi, evin yeməyini də bişirirdi, qaynana qaynatasına da qulluq eləyirdi, qayınlarına da hörmət göstərirdi və axşamlar da demək olar ki, səhərə qədər kitab oxuyurdu, mütaliə eləyirdi, məşğul olduğu işin elmini dərindən öyrənirdi, öyrənməyə çalışırdı ki, insanlara daha çox yardım eləyə bilsin. Sonra bayaq gəlin dedi, Mayrıq gəlin dedi ki, el anası idi. Həqiqətən də Əminə gəlin el anası idi. Çünki yanına məsləhətə gələn əlboş qayıtmazdı. Yanına nə üçünsə gələn bir ehtiyacı olanı da heç vaxt əlboş qaytarmazdı. Həmişə hamını gülər üzlə, açıq alınla, xoş sözlərlə yola salırdı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ata-anası da, qaynana qaynatası da ondan çox razı idi. Ata-anası da çox hörmətli insanlar, müəllim olublar. Allah onlara da rəhmət eləsin ki, belə övlad böyüdüblər, belə övlad gərin köçürdüblər. Mən Əminə gəlin haqqında yenə deyirəm, çox danışa bilərəm. Mənim özümün də bir dəfə çiynim sınmışdı. Aptekə gedəndə yıxıldım, çiynim əzildi. Elə bildim əzilib. Sonra gəldim yanına, bacım gətirdi məni. Dedi, bala, sənin çiynin sınıb, sən bununla necə dözə bilirsən? Çiynimin körpücü hissimi qırılmışdı. Onu elə bir saniyələr çəkdi demək olar ki, əlinin toxunması ilə. Sonra bağladı çiynimi, getdim. Getdim Bakıda rentgenə girdim 2-3 gündən sonra. Dedilər ki, sizin çiyniniz sınıb, amma elə bitişib ki, təzədən yapışıb yerinə. Siz buna nə eləmişsiniz? Harda olmusunuz? Dedim ki, bəs mənim belə əlləri qızıl olan bir əmim arvadı var. Adı Əminə xanımdır, o mənim çiynimi belə sağaldı. Allah ona qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bütün balalarına can sağlığı versin. Sizə də xoş günlər versin ki. Bax, siz danışırdınız, mən də fikirləşirəm ki, bax, indi paltar yuyan maşın var, qab yuyan maşın var, evi təmizləyən robot soranlar var. Amma yenə də xanımların vaxtı çatmır. Ya paltar, ya xoraya bişirməyə, ya ev təmizləməyə, ya uşaqlara diqqət göstərməyə yenə də xanımların vaxtı çatmır. Amma Əminə xanım bütün bunları öz əlləri ilə eləyirdi. Eyni zamanda gün ərzində onlarca xəstəni yola salırdı, şəfaət verirdi və evin xorayını bişirirdi, xeyrə şərə gedirdi və axşamlar oturub kitab oxuyurdu. Bəli, mütaliə eləyirdi. Kitab oxuyardı həmişə yerində. Əsl ziyalı qadın. Bəli, mən uşaq idim. Balaca Əminə boyda olardım. Onun yanına bir dəfə bir xəstə gətirdilər. Dedilər ki, polisdir, adi vaxtda, yəni istirahət günündə maşınla harasa gedirmiş, qəzaya düşmüşdü və Əminə gəlin onun yarasını açanda mən qorxdum. Bir uşaq olaraq qorxdum ki, onun qabırğasının sümüyü, ikisi qabırğası sınmışdı, sümüyü ətindən bayıra çıxmışdı, dəridən çıxmışdı bayıra. Əminə gəlin onu elə əlləri ilə elə sığallaya, elə o sümükləri birləşdirdi ki, hətta o yaranın da üzü elə bil ki, bağlandı. Və o adam sonradan Əminə gəlinə çox təşəkkür elədi ki, hətta Bakıya gedib özünü həkimə də göstərmişdi travmatologiyada. Demişdilər ki, bu belə bir əl işi ola bilməz də. Siz bunu necə sağaldıblar, yəni bu yaranı? Baba, ilahi kəramət budur da elə. Bəli. Yəni bu belə deyək ki, kitab oxumaqla, müəllim yanına getməklə, kimdənsə nəsə öyrənməklə olan bir bilgi deyil. Bu ilahi kəramətdir. Yəni əli sürtməklə Allahın lütfü var burada. Yəni, sümüklər öz yerini tapır. Rentgen deyir ki, onun əli. Amma bax ki, rentgenin görə biləcəyi işləri, əli rentgenin görə biləcəyi iş bioenergetika deyirlər. Bioenerji verməklə, bunu qədim Tibetdə bu sənət daha çox yayılıb, cərrahiyyəsiz cərrahiyyə işi görmək. Yəni əməliyyat kəsib doğramadan xəstənin sınığı, çıxığı və digər zədələri yerinə, qaydasına qoymaq. Yəni bu sıradan bir hadisə deyil. Bunu yəni elm daha geniş izah eləyə bilmir. Çünki elmin də gedib çata bilməyəcəyi nöqtələr var.
Yəni buna görə deyirlər ki, bu kəramətdir. Yəni Allahın vergisidir, Allahın lütfüdür. Əminə xanım da belə bir şəxs olub. Mən istərdim ki, siz yaşca daha cavansınız burada. Sizin Əminə xanım barəsində fikirlərinizi alaq. Şəfa ocağı kimi tanınan Qurban kişinin həyatı, Qadir müəllimin gözəl həyat yoldaşı olan Əminə ana el loğmanı idi. Deməli, bütün ömrünü, həyatını demək olar ki, öz xəstələrinə, çarəsizlərə deyərdim, çarə tapmaq üçün gələn hər bir insanı, yenə də qeyd edirəm, vəzifəsindən, kimliyindən asılı olmayaraq şirin dillə qarşılamağı bacaran insan idi. Mənim həyat dərsi verən insan idi. Məni həyatda yerimi tutmağımda böyük rolu olan insan idi. Həm bir ana etdi məni, həm bir gəlin etdi məni, həm bir insan kimi yetişdirdi. Hal-hazırda da övladları onu davam etdirirlər mənə qarşı və elə digərlərinə qarşı. Allah övladlarına can sağlığı versin. Təbii ki, mənim gözəl anamın ölümü mənim üçün cismani idi. Qəlbimizdə həmişə yaşayır. Böyüklərin də qeyd etdiyi kimi. Onların sözün qarşısında da nə deyərəm? Bəli, gecələr mütaliə etməyi sevərdi. Bir kitab taparkən çox sevinərdi. Nə isə ondan öyrənəcək. Bu sənəti də ona, onun Firəngiz nənəsi, Allah rəhmət eləsin. Firəngiz nənəsi təbiətin qoynunda kiçik Əminənin əlindən tutaraq, təbiətin qoynunda tapardı, incəlikləri örgədərdi. Həmin o bitkilərdən necə xəstəliklərə çarə tapmağı, hər incəliyinə qədər Əminə bibimə, gözəl anama öyrədərdi. Tibb Universitetinin əczaçılıq fakültəsi var. Orada tələbələrə hər bir otun, bitkinin, Azərbaycanda olan otların, bitkilər, Azərbaycandan kənarda olan, onların xüsusiyyətləri aşılanır, öyrədilir. Buna baxmayaraq, yenə də o əczaçılığı bitirən hər il onlarca, heç də tələbənin, heç də məzunun, heç də hamısı el təbibi ola bilmir. Yəni, o otu yadda saxlayasan, onun xüsusiyyətlərini biləsən, adi dərmanı yadda saxlamağa nə var? Bilirsən ki, məsəl üçün, tetratsiklin bu xəstəliklərə şəfa verir. Bunu yadda saxlamaq biraz asandır, amma otları biləsən, otun o hansı otla bir yerdə onun o hazırlanması, məzun hazırlanması, onu biləsən. Yəni, bu həqiqətən biraz reallıqdan hündür bir məsələdir. Yəni, kəramət məsələsidir. Sizinlə söhbət eləmək çox xoşdur və mən özümü bir də siz danışa-danışa həmin illərə, həmin dövrə mən qayıdıram ki, baba ayaqda girəndə dedim ki, həyətə girən kimi pilləkənin üstünə baxırdım ki, Əminə xanımı görəcəyəm. Görürəm, onu hiss edirəm. Düşünürəm ki, bu təsirli və həssas nöqtələrdə Leyla xanımla söhbətimi davam elətdirə bilməyəcəyəm. Biz Leyla xanımla Əminə xanımın otağında, qəbul otağında söhbət eləyək. O biraz özünü qaydaya salsın. Əminə xanım öz zəhməti ilə öz övladlarına da, 4-ünə də ali təhsil verib. Onu da qeyd edir ki, 4-ü də ali təhsil verib. Danışacaq, o barədə danışacaq. Başqa qohumlardan, tanışlarından olanlara da ali təhsil almaq üçün köməkliklər göstərir. Bülbüllər görürlər, qəşəng cəhcəh vurur. Bilirlər ki, xoş bir adam haqqında söhbət gedir. Bizim söhbətimizə musiqi qoşurlar, musiqi əlavəsini eləyirlər. Valla burada təsadüf yoxdur da, bu da belə olmur da, hər nə niyə üst-üstə düşür axı? Allahın hikmətidir, Allahın lütfüdür. Bu balaca qızımız anamın adını daşıyan Əminə xanımdır. Hətta anamın deyim ki, vəfatından sonra uşaq xəstələndi, az qaldı, elə bil ki, əldən getsin. İndi şükür Allah, hər şey yaxşıdır. Kiçik qardaşımın qızıdır. Nənəsi haqqında bəlkə fikirləri var, o da desin. Nənə haqqında nə deyirsən? Mən öz nənəmi çox sevirdim. Mən çalışaram ki, inşallah mən öz nənəmin sənətini yerə vurmaq istəmirəm ki, mən böyüyəndə öz nənəmin sənətini davam edəcəm. Amma sən nənəvə də oxşuysan, onu biləsən. Mən böyüyəndə nənəmin sənətini yerə vurmayacam, nənəmin sənətini davam edəcəm. Allah səni saxlasın, Allah səni xoşbəxt eləsin. Bəs sən? Sən də nəvəsən o? Nənə həqiqətən mənim həyatımın çox böyük bir hissəsini təşkil edirdi. Yəni, nənəm haqqında danışanda nədənsə həmişə kövrəlirəm, danışa bilmirəm.
Amma həqiqətən onun haqqında deyiləcək çox söz var. O nənəm həqiqətən hər kəsə kömək eləyirdi, kömək göstərirdi. Həqiqətən gördüyüm ən yaxşı insan idi deyə bilərəm. Yəni ondan sonra elə bir insan yoxdur ki, mənim həyatımda onu əvəz eləsin. Dünyanın ən yaxşı nənəsi idi. Bəli, dünyanın ən yaxşı nənəsi idi. Yəni mən inanmıram ki, dünyaya bir də onun kimi bir insan gəlsin. Ümid edirəm ki, cənnətin ən gözəl yerindən indi bizə baxır. Yəni dünyaya neçə dəfə də gəlsəm onun nəvəsi olmaq istəyirəm. Allah rəhmət eləsin. Amma sən onu davam etdirə bilərsən. Sənətçidir də Jalə. Sən onu davam etdirib, həm sənəti baxımından, həm xarakteri, xasiyyəti baxımından. Yəni, əgər istəmirsiniz ki, nənə həqiqi mənada dünyasını tərk eləsin, onda siz nənəni yaşatmalısınız. Nənəni necə yaşada bilərsiniz? Nənənin həyatını sanki davam etdirirmiş kimi. Yəni, nənənin peşəsini, xasiyyətini, xarakterini, adamlara, insanlara münasibətini davam etdirsəniz, elə bilin ki, nənəni yaşadırsınız. Zaten nənə həyatda yaşayanda həmişə öz sənətini mənə ötürmək istəyirdi. Onun yanında işləyirdim. Bir şey götürə bildin? Bəli, hal-hazırda. Baxın, sınıqçılıq eləyir. Cəsarətlidir, sınıqçılıq eləyir. Ən əsas məsələ odur ki, qorxmasın. Nənəsi gündəlik 5 manat da ona verirdi. Deyirdi, zəhmət havayı olmaz. Allah bərəkət versin. Nənənin verdiyi pullardan qalıb, yalnız xərcləmirsən. Öz övladlarından məni ayrı salmayaraq, elə məni bir evdən digər evə də buradan gəlin köçürtmüşdür. Atam olmadığı üçün böyüklüyü, həyat bir, baca bir qonşusu olan, böyük qayını, qardaşı, hamımızın gözəl pedaqoq kimi tanıdığımız Mirzə əmi, Aydın əmi kimi, Aydın müəllim kimi tanıdığımız insan qolumu tutaraq bu evdən gəlin köçməyimə səbəb olmuşdur. Onları da Allah bugünkü günü qəni-qəni rəhmət eləsin. Məkanları cənnət olsun inşallah. Çox-çox xoş gəlmisiniz siz də. Çox səmimi, çox isti sözlər eşitdik. Mən belə də təsəvvür edirdim. Əgər mənim düşüncəmdə o qədər isti sözlər var idisə, sizin belə gözəl fikirlər deməyiniz təbiidir. Kövrəlməyiniz də təbiidir. Adam təsirlənir. Həqiqətən o bir evdən gedən insanlardan deyildi. O bir eldən gedən insanlardan idi. Allah rəhmət eləsin. Mənim o otağı görürəm, məşhur otaq. Əminə xanımın xəstələri qəbul elədiyi otaq. İndi o otaqda onun qızı Leyla xanım, Mahizər xanım xəstələri qəbul eləyir, nəvəsi qəbul eləyir. O otağın özünün də bir, elə bilin ki, necə deyək, bir özünə məxsus, nəsə onun da bir hikməti var. O yəqin o otağın özündə indi o qədər onun aurasında elə o müsbət bioenergetika toplanıb ki, adam, o xəstə orada özünü elə birinci girişi ilə özünü rahat hiss edir. Leyla xanım, gedək otağımızı, söhbətimizi orada davam edək. Bir daha xoş gəlmisiniz. Keçin Hacı, yol sizin. Buyurun. Salam əleyküm. Əleyküm, salam. Salam əleyküm. Mən bu salamı həm də Əminə xanıma verirəm. Allah rəhmət eləsin. Kim çəkib onu belə? 17 yaşlı bir, deyim ki, internetdə olan uşaq Facebookda şəkli görmüşdü, çəkib göndərmişdi mənə. Necə oxşuyorsunuz siz bir-birinizə? Çox gözəl cizgiləri, 17 yaşlı uşaq çəkib. Adətən qadınlar, qızlar atalarına oxşayırlar. Bacım oxşayır. Oğlanlar analarına. Bacım atama oxşayır, mən anam. Sizdə isə anaya çox oxşayır. Leyla xanım, buyurun. Bu mənim anamın kreslosudur, hansı ki burada oturardı, xəstələrə baxardı. Biz indi rəhmətli Əminə xanımın
xəstələri qəbul etdiyi həmin o məşhur otaqda laboratoriya mı deyək, ya xəstəxana mı deyək, bir otaqdayıq. Onun qızı Leyla xanımla. Leyla xanım Əminə xanımın sənətini davam etdirir. Tamaşaçıların yəqin ki, çoxu Leyla xanımı tanıdı. Lənkəran Tarix Diyarşünaslıq Muzeyinin direktorudur. Lənkəran Dövlət Universitetinin dosentidir. Tarix üzrə fəlsəfə doktorudur. Yəni Leyla xanım eyni zamanda çox gözəl xalq təbibidir. İndi el arasında türkəçarə deyirlər. Amma mənim nəzərimdə xalq təbibi ifadəsi daha lakanikdir, daha əhatəlidir. Leyla xanım, əvvəlcə istərdik ailəniz barədə danışasınız. Neçə uşaq idiniz, ailə necə idi? İndi ailə sizin o yadınızda, yəni uşaqlıq dövrünün ailəsi, o ailə, Əminə xanımın ailəsi. Siz onu necə səciyyələndirərdiniz? Nə danışardınız, necə məlumat verərdiniz? İlk növbədə sizi salamlayıram. Xüsusi təşəkkürlərimi bildirirəm qardaşlarım adından da, bacım adından da. Təəssüf ki, bugün onlar burada iştirak edə bilmədi, amma ürəkləri buradadır. Və deyim ki, anam haqqında, valideynlərim haqqında ümumi danışanda mən həm qürur hissi keçirdirəm, həm də mənim üçün ağırdır. Çünki valideynlərimi biz erkən itirdik. Buna baxmayaraq, mənim valideynlərim ən mükəmməl valideynlər olub ki, bizə gözəl tərbiyə verib. Və hər dəfə mən bunu xüsusi olaraq qeyd edirəm ki, mənim valideynlərimdən bəlkə 100 ildən bir elə insanlar dünyaya gələr ki, onlarda heç kimdə olmayan rəhəm, mərhəmət vardı. İnsanlığın ən gözəl xüsusiyyətləri olan mərhəmət və rəhm vardı, əli açıqlıq vardı. Bütün insanları, doğmaları bilirdilər, doğmaları kimi qarşılayırdılar, yollara salırdılar və hər bir insan onlardan razı gedirdi. Ailədə neçə uşaq idi? Ailədə 2 qardaş, 2 bacıyıq. Mən evin ikinci övladıyam. Böyük qardaşım hərbiçidir, Ensa ilə hərbi hissədə çalışır. 44 günlük müharibənin qəhrəmanlarından biridir o da, Ceyhun Məcidov. Və onu da deyim ki, Pəncəli Teymurovun, qəhrəmanımız Pəncəli Teymurovun da komandiri olub. Rusif Ağayevin də komandiridir və onların hərbi hissəsi çox qəhrəman şəhidlər. Xüsusi təyinatlı. Bəli, xüsusi təyinatlardır və Şuşaya da ilk girənlər də onlar. Allah razı olsun. Allah sizə can sağlığı versin. Allah şəhidlərimizə də rəhmət eləsin. Qazilərə can sağlığı arzulayıram. Bizim bugünkü cəmiyyətdə fəaliyyətimiz, bugünkü nailiyyətlərimiz məhz onların adı ilə bağlıdır. Və bacım məktəb direktorudur. Vələdi kəndi orta məktəbinin direktorudur. 20 ildir çalışır. O da 2 təhsillidir. Mahizər Məcidova. Demək 2 ali təhsili var onun da. Həm Lənkəran Dövlət Universitetinin ibtidai təhsil məktəbə. Bəlkə 3 ali təhsili var. 3 ali təhsili. 3-cü ali təhsili Əminə xanımın universitetidir. Bəli, bəli. Yəni, o bizdə irsidir. O sənət bizdə irsidir. Bizdə xüsusi olaraq ailədə ana nəslindən kim dünyaya gəlirsə, indi MRT aparatları var, rentgen aparatları var. Mən deyərdim ki, o aparatların bəzən görmədiyini bizim barmaqlar hiss eləyir və barmağımızın ucunda o hiss etmə var. Və bizdə xüsusi göz yaddaşı var. İnsanı uzaqdan görəndə artıq nə baş verir onu bilirik. Əgər narazılıq eləyirsə, deyirsə ki, ola bilməz, onda biz yönəldirik həkimə. Keçmişdə də heç həkimlər yox idi, znaxerlər idi bizim kimi. Yəni Hipokratın öz ali təhsili olmayıb, diplomu olmayıb və o da znaxer olub. Həkim indi şərəf ləyaqətinə and içmədən öncə Hipokrata and içir. Və bu da bəlkə Əbu Əli İbn Sinaya and içsə daha uyğun olardı. Nəinki Hipokrata. Bəli. Ona görə də xüsusi qeyd eləyərdim ki, bizim ulu nənəmiz olan Firəngiz nənə bu sənəti mənim anama öyrədib, onun tərbiyəsi ilə də hardan öyrənib? O da ulu nənəsindən öyrənib. 7-ci nəsildir ki, bu davam edir. Təkcə sınıqçılıqla bu davam edilmir. Mən onu qeyd edim ki, bizdə məsələn elm dini möcüzəni rədd eləmir. Məsələn, bəzi həkimlərə bu gülünc görünsə də, bugünkü cəmiyyətimizdə elə həkimlər var ki, heç özünü doğrulda bilmirlər. Və onu da sizə deyim ki, məsələn, bizdə çiləkəsmə var. O çiləkəsmə illərlə gəlin çiləyə dəyir, övladı olmur. Ya kiminsə işi tərs düşür, onun işi düz gətirmir və çiləkəsmə adətidir. Bu 5-ci günlər həyata keçirilir və çox mühüm məsələdir. Bəli, günəş batmamış 5-ci günlər həyata keçirilir. Xüsusi onun duası var. Ayın kimi biz onu həyata keçirdirik. Hətta olub ki, 11-12 il övladı olmayan insanların övladı dünyaya gəlir. Daha çox o çiləyə düşmüş
Bəli, insanlar. Gəlinlərinə, Bəli. olur, övladı. Sonra ondan əlavə qadın xəstəlikləri zamanı, məsələn, də xüsusi otlardan hazırlanmış dərmanlarla müalicə etmə usulu var. Mənim indiki işlədiyim, yəni mühitdə mən onlar üçün artıq vaxt ayıra bilmədiyim üçün onlara daha üst tutmuruq və bacım da mən də bizim qapıya pənah kimi gələn o xəstələri anamızın ruhu narahat olmasın deyə biz yola salırıq. Yəni xüsusi olaraq bizim həkimlərlə də əlaqəmiz var. Hətta bura gələn xəstələrin bir çoxlarını rayonumuzun hörmətli həkimləri var ki, biz onlara rentgendə yönəldirik, travmatoloqa yönəldirik ki, onlar özləri məşğul olsunlar. Onlar da elə xəstəlik var ki, o rentgenə, o cərrahiyyəyə deyil, sizin yanınıza yönəldirlər. Əlbəttə, özləri də yönəldirlər. Yəni qarşılıqlı biz işləyirik. Sən mama deyirsiniz ki, o mamanın vaxt imkanı var idi. O otlar yığırdı, otlardan xüsusi məzunlar düzəldirdi. Bəli, bəli. Siz indi ona vaxt çatdıra bilmirsiniz. Hətta mənə burada elə bil ki, hər nə mama öz əli ilə qoyub, mənə belə gəlir. Ya bəs yox, bəli, elədir. Hətta qapının üstündə gördüyünüz Qarabağ Azərbaycandır plakatını 44 günlük müharibədə o öz xeyriyyəçilik göstərərək, hətta müəyyən qədər o heç vaxt xoşlamazdı ki, reklam xətrinə nəsə deyilsin. O qazancının 2 illik hesabını hesab eləyin ki, o milli orduya ödəmişdi və həmin plakatı da öz əli ilə qapıya yapışdırmışdı. Müharibə bitən gündə həyətdə qurban kəsdi ki, müharibə bitdi. Yəni mənim anam çox mərd və xeyirxah qadın idi. Belə danışaq. Hər bir ana öz evladını çox sevir. Hər bir evlad da öz anasını dünyanın ən yaxşı anası hesab edir. Eləcə də siz danışırsınız, mən görürəm ki, sizin nəzərinizdə dünyanın ən yaxşı anasıdır Əminə xanım. Amma siz özünüz də anasınız. Əminə xanımı başqa analardan sizin zəminizcə fərqləndirən əsas cəhət nə idi? Nə ilə o digər analara bənzəmir? O tamam fərqli anadır. Mənim anam, mənim körpələrimi biri 9 aylıq idi, biri 2 yaş yarımlıq. Bizdən də yaxşı tərbiyə eləyərək cəmiyyətə gətirib çıxartdı və onlar bugün Lənkəran Dövlət Universitetinin hər ikisi Lənkəran Dövlət Universitetinin tələbələridir. Yəni mənim anam ona görə gözəl anadır ki, onlar bəlkə o da bizim yaşımızda idi biz bura gələndə, amma mənim anam onu bizə hiss elətdirmədən o uşaqlara o qayğını, mərhəməti, məhəbbəti göstərdilər ki, bugünkü yəni zamanda uşaqlar onun haqqında hələ nə qədər də öz övladlarına danışacaqlar. Bu Əminə xanım daha dəqiq hansı xəstəlikləri müalicə eləyirdi? Yəni biz deyirik, hamı deyir sınıqçı Əminə. Sanki Əminə xanım ancaq sınığı müalicə eləyirmiş. Amma mən eşitdiyimə görə, uzundan qulağımda eşitdiyimə görə, o düzdür, sınıqçı Əminə deyirlər bu ad, amma o çoxlu digər xəstəliklərə şəfa verirdi. Kişi sonsuzluğuna görə o xüsusi olaraq dərman hazırlayırdı. Onda yəni biz özü hazırlayırdı bitkilərdən və ədviyyatlardan. İndinin özündə də biz 2 bacı da onu hazırlayırıq. Amma bizə özü vəsiyyət eləmişdi ki, qadın xəstəliklərinə siz qarışmayasınız. Çünki o mürəkkəb bir işdir. Onun üçün gərək gündəlik sən o işin içində olasan. Ona görə də biz o sahəyə toxunmuruq. Amma sınıqçılıq dedikdə ilk növbədə məsələn insan bədənində neçə sümük var. Mən onu bir həkimə də sual verdim. Qaldı baxdı üzümə. Amma o sümüklərin sayına qədər bizə öyrətmişdi. Hansı sümük hardadır? Onlara kimi yəni göstərmişdi. Deyim ki sizə ki qumuş sümüyünü hansı ki var biz disk sümüyü deyirik. İnsanın aparıcı sümüyüdür ki o içəriyə qatlanan zaman o insanın bütün demək olar ki sustavlarını yəni orqanlarını ləsəldir və onun üçün də xüsusi olaraq o bel sütununda o fəqərələr ki var. O fəqərələrin 34 hansı ki fəqərə var. Bəzən kişilərdə 34, qadınlarda 33 olur. O fəqərələri bir-bir toxunmaqla gəlib sonda o qumuş sümüyünü qaldırırsan ki, kopçik deyirlər rusca ona. Onu qaldırandan sonra arasında ona künəmruq da deyirlər. Bəli, rusca kopçik deyirlər, disk sümüyü deyirlər. Məsələn, o sümükləri xüsusi bilmək lazımdır. Bilmədən məsələn biri gəlirsə bura görür biz nə edirik, onu gedib evində təkrarlayır, deyir biz də bunu bacarırıq. O zədə verir əlbəttə. O hər bilmədiyim bir işdən yapışanda o elə gətirir fəsadlara çıxardır. Leyla xanım, ananız sizə bu bilgiləri ötürüb, həm təcrübi yoldan, həm göstərərək, həm də
mən belə başa düşürəm ki, fitrətən. Bəli. Onu elə bir sanki sizə verib. Qanla verib. O verib, qanla, ruhan ötürmək kimi. Yəni bunu əldə bunu götürüb əlbəl vermək deyil də. Bu biraz metafizik anlayışdır. Siz də yəqin ki, onu öz evladlarınıza, öz qızlarınıza Mənim qızlarım ikisi də sınıqçıdır, amma birinin cəsarəti var, məşğul olur, birinci kurs tələbəsidir və ağır sınıqlar belə yerinə qoyur. Böyük qızım isə cəsarəti biraz yoxdur, yazıqlığı gəlir deyə. Ona görə də ona icazə vermir. Həyat təcrübəsi yəqin artdıqca, yəqin onlar da Təcrübəsi artıqca o da elə mahir olacaq. Sonra sizin bacınız Mahizər xanım da, mən olub ki, bizim işçilərdən birinin ayağı sınmışdı. Gətirdim, Mahizər xanım onu çox belə 2 dəfə gəlməklə onu belə müalicə elədi. Sınığı 2 dəfə ya 3 dəfə bura gəldi. Yumurta ilə nəsə qarışdırdı, plan elədi. Hazır biz una xüsusi olaraq paraşok var, onu qatırıq və ondan sonra yumurtanın üstünə töküb onu bağlayırıq. Digər gördüyünüz burada mən başqa şey soruşacaqdım. Tutaq ki, elə bilgilər var ki, onu gərək oxuyasan, kitabla, müəllim yanına gedirsən, universitet bitirirsən. Amma elə bilgilər də var ki, o oxumaqla deyil, onu yəni universitet bitirməklə deyil. Burada biraz tamam başqa məsələlər var. Yəni başqa hikmət var bu şeydə. Yəni əlim barmağımda axı rentgen yoxdur da, amma həmin o boşluqların arasından biz əllərimizi qoyuruq və yoxlayırıq. Sümük yerindədirsə, yəni o artıq görürük ki, heç nə yoxdursa deyirik. Siz onu hiss edirsiniz. Hiss edirik, bəli. Barmağı qoyan kimi. Sanki bir səs deyir ki, burada rahatçılıqdır. Bir duyğu deyir ki, burada biraz elə bir sanki, elə bir ki, içinizdə bir səs deyir. Bəli, orada qızdırma da olur. Çünki sınıq zamanı ürək bulanmalar, qızdırma olur və əlamətlər şişməyə başlayır və deyim ki, sizə bir gün əgər qalırsa, sabaha kimi artıq qızartı verərək şişməyə başlayır. Çıxıqlar zamanı yüngül keçir. Vaxtı ilə olub, böyük Loğman, Əbu Əli İbn Sina, hansı bayaq onun adını çəkdik, Avropada onu Avitsina kimi qəbul edirlər, təbabətin atası. O Hipokrat sonraki söhbətlərdir. O İbn Sina baxışları ilə müəyyən edirmiş ki, bu gələn xəstədə nə xəstəliyi var, gələn adamda nə fəsad var. Mənim inanın ki, anam da belə idi. O xəstə gələn kimi, hətta uzaqdan baxırdı xəstəyə. Deyirdi ki, bu yaxşı adama oxşamır. O həm də psixoloq idi. O bilirdi ki, tərs adamdır. Olurdu ki, insan gəlir, indi biz yerişindən, duruşundan bilirdi. Hətta deyim ki, rayonun aparıcı adamları bura gəlirdi. Çox vaxt bəhsəm deyim ki, hərbi hissələrdə, istər sərhəd qoşunları olsun, daxili qoşunlar olsun, fövqəladə hallarda olsun, oranın işçiləri bura gəlir. Özü də biz onlara təmənnasız xidmət göstəririk. Mənim həm qardaşım hərbiçi olduğu üçün mənim anam bizə deyib ki, ümumiyyətlə o insanlardan bura gəlsə təmənnasız biz xidmət göstəririk. Şəhid ailələrinə, xəstəsi olan ailəyə, kasıb ailələrə ümumiyyətlə təmənnasız xidmət edirik. Heç bir kəsə biz pulun miqdarını demirik. Ya qapıda giribsə biz ona deyək ki, qiymət nə qədərdir. Məsələn, çox vaxt olub vermir. Vermir. Məsələn, çox vaxt olub ki, öyrədilmiş adamlar gəlib bura ki, pulu səsi yazsınlar ki, getsinlər. Amma sonra gedib deyiblər ki, bizlik olmadı. Onlar o qədər səmimi insanlardır ki, heç nə qəbul eləmədilər. Yəni, bu cür də olur. Amma ki, onu da sizə deyim ki, mənim anamın ürəyində o mərhəmət, o rəhim, bizim iki bacı, iki qardaş arasında da o rəhim indi də var. Biz onunla valideynlərimizdən sonra birlik olmağımız, bir yerə toplanmağımız, bir-biri ilə, yəni hər bir şeyi müzakirə eləməyimiz, elə o valideynlərin mükəmməlliyindən xəbər verir bizə. Bax, elə bu xasiyyətin, bu xarakterin nəticəsidir ki, mən sizlə görüşməzdən əvvəl Lənkəranın bir sıra tanınmış şəxsləri ilə söhbət elədim. Əminə xanım barədə onların bilgilərin, fikirlərini aldım. Hamısı da çox gözəl fikirlər idi. İstədim ki, sonra baxasın, sonra söhbətimizi davam edəyək. Mən bugün xatirimdə qızıl izlərlə yaşamış və həmişə biz onu xatırlayırıq. Məcidova Əminə haqqında öz ürək sözlərimi demək istəyirəm. Necə? Mən Məcidova Əminəni demək olar ki, 30 ildən artıq mərhumu tanıyırdım. Onun qızı Leyla xanım mənim oğlumla, Səbu ilə bir yerdə universitetdə çalışırdılar. Lakin Əminə xanımın həmişə biz birinin qolu sınanda, əziləndə hər bir şey onun üstünə gedərdi. O da çox xeyirxah bir qadın idi. Onun əli çox yüngül idi. Biz həmişə gedərdik,
O elə müalicə elərdi, təmənnasız, hətta gülər üzlə insanı sağaldardı. Deyirəm ki, bəlkə heç ən yüksək bir xirurq onu sağalda bilməyən işləri o görərdi. Hətta bir dəfə öz başına da belə hadisə gəldi. Mən evdə balkonda oturduğum yerdə əlimi elektrikə vuranda televizora, məni udarla yerə yıxıtdı. Mənim sol tərəfimdə, o çiyin hissəmdə əmələ gəldi. Əzi əmələ gəldi. Hətta ağrıdan qala bilmirdim. Əminə xanım onu elə sağaltdı. Bir həftə ərzində, 10 gün ərzində, indi hərdən yadıma düşəndə həmən qolun qabırxası, ona rəhmətli yollayıram. O rəhmətli çox xeyirxah bir qadın idi. Onun evlərinə çox gedib gəlmişik. Onun qızı da hal-hazırda Leyla xanım onun işini aparır. Ona mən uğurlar diləyirəm. Rəhmətli Əminə xanıma qəni-qəni rəhmət deyirəm. Onlar çox yaxşı bir insan idilər. Onlar nəinki Lənkəran, Astara, Lerik, Masallı, bütün xalqın gözündə ən böyük, necə deyərlər, təbib kimi yaşadılar, həyatdan köçdülər. Allah ora qəni-qəni rəhmət eləsin. Barəsində söhbət açacağımız, danışdığımız Əminə xanım dəyərli və ləyaqətli bir insan idi. Onun dəyərli olması, ləyaqətli insan olmasını nə ilə bağlı qeyd edirik? Həzrət Əlidən soruşurlar ki, insanın dəyəri nə ilə ölçülür? Deyir ki, onun məhəbbəti ilə. Əminə xanımın insanlara, ona müraciət edən şəxslərə münasibətdə qayğı və məhəbbət göstərməsi həmişə diqqət mərkəzində olubdur. Yəni, o insanlara hansı səviyyədə məhəbbət göstərirdisə, ona müraciət edən şəxslərə, xəsarət alan şəxslərə, yəni avtoqəza hadisələrində, başqa hadisələrdə xəsarət alan şəxslərə hansı səviyyədə qayğı və məhəbbət göstərirdisə də, insanlar da onu bu səviyyədə sevirdilər. Qeyd etdik ki, Əminə xanım həm də ləyaqətli insan idi. Ləyaqət insanın özü-özünə verdiyi qiymətdir. Əminə xanım özünü dəyərləndirməyi bacarırdı, özünə qiymət verməyi bacarırdı. Öz hörmətini, izzətini insanlar qarşısında saxlaya bilirdi. Eyni zamanda insanlar da onu bu səviyyədə sevirdilər. Çünki Əminə xanımın ləyaqəti, onun insanlara münasibəti, qayğıkeşliyi və məhəbbəti insanlar tərəfindən də eyni qaydada ona məhəbbət və qayğı ilə yanaşılmasını şərtləndirirdi. Əminə xanım ailədə, təkcə ailədə yox, eyni zamanda ətrafında olan insanların yanında, həmkənliləri, qonşu rayonlarda sevilirdi. Əminə xanımın peşə fəaliyyəti ilə bağlı, yəni onun bir sınıqçı kimi Lənkəran rayonunda və ətraf rayonlarda fəaliyyət göstərməsi, daha doğrusu, yəni ətraf rayonlarda ona müraciət olunurdu. O, onları böyük diqqət və qayğı ilə yola salırdı. Mən şahidi olmuşam ki, Əminə xanım ona müraciət edən şəxslərin bəzən rentgen çıxarışlarını qəbul etmədən özü əlləri ilə yoxlayıb, sonra müalicəsini həyata keçirirdi. Ona görə də insanlar onu təkcə sağlığında yox, bugün də yadda saxlamaqda davam edirlər və mən hesab edirəm ki, gələcəkdə də belə olacaqdır. Allah Əminə xanımı rəhmət eləsin, qəbrin nurla dolsun. Mən onun ailə üzvlərinə, balalarına, doğmalarına bildirmək istəyirəm ki, onlar ömrü boyu Əminə xanımla fəxr etməyə haqlı olurlar. Ən gözəl fikirləri söylədi. Bu Əminə xanımın yəni xarakteri keyfiyyətlərindən təkcə təbib olmasından bağlı deyil, həm də onun bir insan olaraq xarakterindən gələn xüsusiyyətdir. Maraqlı da özü təbabətlə məşğul olub, amma ingilis dili fakültəsinə girmək istirdi. İngilis dili O çox gözəl ingilis dilini bilirdi və imtahandan da keçmişdi. Sadəcə atam ona icazə verməyib davam eləməyə. Deməli qəbul olub. Onların arasında yaş fərqi vardı. 12 yaş atam ondan böyük idi. Atam heç vaxt anamın sözünü yerə salmazdı. Bizim tərbiyəmizi də anamıza həvalə eləmişdi. Çünki atamın o qədər rəhimli ürəyi vardı ki, nə indiyə kimi başımıza qışqırmışdı, nə bizə yəni əl uzatmışdı döyməyə. Yəni biz atamızla evdə ata idi, küçədə dost idi, məktəbdə sinif rəhbərimiz, müəllimimiz idi. Nədən dərs deyirdi? Rus dili ədəbiyyatından dərs deyirdi və ona görə də bizim uşaqlarımız fərqlənmə qoymadı Əminə xanımı ingilis dili
fakültəsini bitirsin. Bu nədən qaynaqlandı? Ona olan məhəbbətindən, Məhəbbətdən, bəli. qısqanclıqdan ya nədən? Mənim anam çox gözəl idi və ona görə də biraz o O gözəllik onda elə qalmışdı. qalmışdı. Yəni ki, Bəli. yaş keçsə də Sona qədər də qalmışdı müəllim. Mənim anamın sifətində bir qırış yox idi. Hətta Sevda xanım Əlibəylinin də söz jurnalında anam haqqında Yazısı geniş oldu. yazdığı məqalələr var və onu da sizə deyim ki, anam ildə bir 4-5 kilo gedib təbii otlarda nəvələri ilə gedirdi. Müəyyən vaxtlar Tanıyırdı var. otları. Bəli, yaz fəsli hansı ki təzə düşürdü. O aprel-may aylarında artıq o otlar saralmağa başlayırdı. Saralmamış onların gönçə hissəsindən nəvələri ilə birlikdə yığırdı və həmin ili bir ili başa vurmaq üçün istifadə eləsin deyə. Sanki nə qalıb o ya onu? baxın burada sanki elə bil ürəyinə dammışdı. Görürsüz müxtəlif otlardan hazırlanmış bu Üyüdüb onları, hə? bəli, üyüdüb, qurudub, hətta deyim yuyub, təmizləyib, sodalı suda saxlayıb ki, soda bilirsiniz ki, həm də volşebni pesok ruslar ona deyirlər və o mikrobların hamısını yəni təmizləyib Bu nəyə bu sınığa, ən əsas sınığın tez bitişməsi üçün təbii balı üstünə tökürük və sınıq zamanı istifadə eləyirik. Və bu hər il 5 kilo eləyərdi. Təsəvvür eləyin ki, mama həmin il 20 kilo elədi. Sanki ürəyinə dammışdı ki, vəfat eləyəcək və cəmi 5 gün anam uzandı. Anam xəstə də deyildi və o da böyrək çatışmamazlığından elə bil dünyasını dəyişdi. Allah rəhmət eləsin. Allah ölənlərə rəhmət eləsin. Sizin ananız barədə elə gözəl sözlər deyildi ki, maşallah, siz fəxr edə bilərsiniz, fəxr etməyə dəyər. Bu gözəl fikirlər deyildi. Sizin qohum-əqrəba arasında şəhidlər də var, qazilər də var. Mən elə kənddə gələrkən bəzi adamlarla söhbətdə oldum və onlar biri mənə hətta dedi ki, bizim uşaq cəbhədə olanda Əminə xanımın nəfəsini hiss edib öz arxasında. Sanki Əminə xanımın nəfəsi onu qoruyurmuş. Nəsə belə Anam da elə onlara görə həmişə narahat idi ki, müharibənin bitməsini elə arzulayırdı həmişə. Bu kənddə, yaxın kənddə mənim tanıdığım Kamran müəllim var. Bəli, o da şəhid atasıdır. Şəhid atasıdır. Kamran müəllim eşitdi ki, biz Əminə xanım barəsində film istəyirik, veriliş hazırlayırıq. Kamran müəllim bizdən xahiş elədi ki, Əminə xanım barədə mənim ürək sözlərim var, məni yaddan çıxartmayasınız. O da ailəmizin ən sevimli, yəni insanıdır, bizə yaxın insandır. Anam həmişə onu böyük övladı sayır. Biz də ona görə gedib Kamran müəllimi çəkmişik. Onu da inşallah onun nə dediklərini də verilişdə siz özünüz görəcəksiniz. Biz indi Yuxarı Nüvədi kəndindəyik. Azərbaycanın 44 günlük müharibədə qazandığı böyük qələbənin qurucularından biri olan qəhrəman Azərbaycan əsgəri, Zəfər şəhidi, baş leytenant Vüsal Kazımovun xatirə güşəsindəyik. Vüsal Kazımovun atası Kamran Kazımov bizim Lənkəranın tanınmış alimlərindəndir. Lənkəran Dövlət Universitetinin aparıcı simalarındandır. Eyni zamanda filologiya elmləri doktorudur. Hazırda Astara Pedaqoji Kollecinin direktorudur. Biz Kamran müəllimdən xahiş etdik. Onun Əminə xanım barəsində sözləri var idi. O ürək sözlərini bildirmək istəyirdi. Ona görə də biz gəldik, həm şəhidin odasını ziyarət elədik, həm də Kamran müəllimdən el təbibi, xalq təbibi Əminə xanım barəsində sözlərini tamaşaçılarla bölüşməyə xahiş etdik. Çox sağ olun, mən sizi salamlayıram Hafız müəllim. Doğrudan da mən elə hesab edirəm ki, belə bir
insan haqqında, belə bir necə gözəl adlandırdığınız el təbibi haqqında, bəlkə də biz desək belə bir el anası haqqında danışmaq bu gün məsuliyyətlidir, amma həm də xoşdur. Çünki əslində Əminə xanım haqqında danışmaq, düzdür, keçmişdə danışmaq biraz insana təsir edir, amma mənim üçün doğma insanlar olublar. Onun əvvəlcədən bəri başdan deyim ki, onun mərhum həyat yoldaşı Qadir müəllim mənim müəllimim olub, mənə dəstəyib və o dilin sirlərini öyrədənlərdən biri olub. Mən elə bəlkə də o sirlərin nəticəsidir ki, mən də onun belə deyək, ixtisasını davam elətdirmişəm, rus dili və ədəbiyyatı müəllimi olmuşam. Amma bu insan haqqında danışanda bu tamamilə başqa bir insan idi. Bilirsiniz, düzdür, bəzən deyirlər ki, insan həyatdan köçəndən sonra onun haqqında danışırlar. Mən onun haqqında isə, Əminə xanım haqqında həmişə onun yaşadığı dövrə də danışmışam. Demişəm ki, bu cür müsbət keyfiyyətli bir insanlar çox nadir olurlar. Zaten çox təmkinli, çox belə təvazökar, mədəni və bu insan zahirən heç də deməzdi ki, bunu bəlkə də müəyyən qədər harcası bir əsəbi olub və yaxud da ki, harcansa bir kimləsə bir kinlə danışıb, qəzəblə danışıb. Bu insanda bu görülmədi. Müxtəlif hadisələrlə bağlı, istər xeyir işlərdə, istər başqa bir əməllərdə, bəzən də indi kimsə deyək ki, indi onun o bayaq dediniz, el təbibi kimi bir sənətkar olduğu bir sınıqla bağlı da yaxınlaşanda olub. Uşaqlarda, özümüzdə, bəzən hətta yoldaşımda çox vaxt belə bir hallarda rast gələndə də mən açıq deyim ki, böyük bir sənətkar kimi yanaşırdı. O sənətkar təkcə sınıqçı kimi sənətkar yox, həm də insan kimi bir sənətkardır. Bax, insanı özünə bağlayan, özünü həmin insanlara sevdirməyi bacaran xarakter nə qədər desən Əminə xanımda var idi. Və hər dəfədə ki, yəni insanı sanki hər tərəfli dərk edən, hər tərəfli başa düşən, necə ki, əl vuranda o sınıq yerlərini başa düşürdü, insanın qəlbini də o cür başa düşürdü. Bu nadir bir, baxışlarıyla, bu nadir bir, mən deyərdim ki, istedaddır. Yəni, onda istedad edir o insanda və hər dəfə də özünün təmkinini pozmadan insanlara həmişə xeyirxah, xoş və təsəlli verə biləcək bir söz tapa bilirdi. İndi təsəvvür edin, insanda sınıq olanda, yara olanda, nəsə bir şey olanda bu ağrıdır da, təmiz ağrıdır. Həm ürək ağrısıdır, həm də həmin o yara ağrısı. Amma Əminə xanım elə söz tapa bilərdi ki, o ürək ağrısını da sakitləşdirə bilərdi, o sınıq ağrısını da sakitləşdirə bilirdi. Bəli, bu sözsüz ki, mən deyərdim ki, bu insanda bu fitri bir istedadıdır. Və ona görə də hər dəfə müəyyən bir məsələ olanda, biz ümumi söhbətlər də eləyəndə o təmkin, təvazökarlıq bayaq qeyd elədiyim kimi o məsələlərdə həmişə Əminə xanım bir xarakter kimi, bir obraz kimi insanın yadına düşür və hər dəfə də əvvəl ki, belə insanlar üçün heyfslənməyə dəyər. Çünki doğrudan da o hörməti, o izzəti özü qazanmışdı və ona görə də hər dəfə də xatırlayır. Nə yaxşı ki, həmişə xoş xatirə kimi o insanın qəlbində qalır. Kamran müəllim deyir ki, şəhidlər ölmür. Yəni, bir sferadan, yəni bir cisimdən, bədəndən digər bir əbədiyyət bədəninə keçir. Ümumiyyətlə, həyatda müdrik insanlar, insanlara yaxşılıq edən, insanlığın qayğısına qalan bütün insanlar həyatdan keçmir. Başqa bir sferaya keçir, həyatın yeni bir formasiyasına keçir. Yəni, onlar ruhan da bizləndirlər. Onlar ölməyiblər, onlar şəhidlər kimi, şəhidlər qismindədirlər. Onlar şəhidlər döyüşür, vətən torpaqlarının azad olunmasından, qorunmasından uğrunda şəhid olur, canını sipər eləyir düşmənə və vətəni, torpağı qoruyur. Əminə xanım kimi insanlar isə bu bizim vətən eləyən insanların sağlamlığının keşiyində durur. Onlara sağlam bədəndə sağlam ruh olar. Yəni, mən düşünürəm ki, bu Əminə xanım kimi şəxslər, müdrik insanlar deyək ki, elə bu vətənin şəhidləri qismindədirlər.
Onlar ölməyiblər, onlar bizim xatirələrimizdədirlər, xatirimizdədirlər. Əgər biz bugün onu xatırlayırıqsa, ölümündən bir 3 ildən çox vaxt keçib, onun xatirəsinin yaşamasından ötürü çalışırıqsa, deməli bu insanlar ölməyib. Özdə biz bu sözləri şəhid baş leytenant Vüsal Kazımovun xatirə otağında deyirik. Allah Vüsal da rəhmət eləsin. Onun kimi insanlar Azərbaycanın sərvətidir, Azərbaycanın ən dəyərli nemətidir. Yəni biz, yəni vətən, torpaq ona görə dəyərlidir ki, onun uğrunda şəhid qanı tökülüb, şəhidin mübarək qanı tökülüb. Düşünürəm ki, bugün iki şəhidi yad elədik. Həm vətən torpaqlarının azadlığı uğrunda canını fəda etmiş şəhid Vüsal Kazımovu şad elədik ruhunu, ona rəhmət oxuyuruq. Eyni zamanda Əminə xanım kimi çox dəyərli bir insanı siz yad elədiniz, bir şəhid atası kimi öz ən gözəl sözlərinizi dediniz. Allah Vüsalı da rəhmət eləsin, Əminə xanımı da rəhmət eləsin. Məzarları nurla dolsun. Gələcək insanlar heç vaxt belə dəyərli şəxsləri unutmasın. Amin. İnşallah unutmaz. Mən bir məsələni də deyim ki, hələ Vüsal uşaq olarkən bizdə demək uşaq üçün çarpayı kimi də, nənni kimi oradan yıxılmışdı. Bir qolunda da elə rəhmətli Əminə xanımın köməyi ilə yəni onun əli də, bəli, əli də Vüsalın qoluna dəymişdi. Yəni onu həmin dövrdə qolunun sağlanmasında da rəhmətliyin xidmətləri çox olmuşdur. Və mən açıq deyim, biraz yəni ki, ümumiyyətlə Vüsal böyüyəndən sonra, Vüsal haqqında xoş sözlərə görə də təşəkkür edirəm. Vüsal böyüyəndən sonra da məsələn bir neçə dəfə bir söhbətlər olur, uşaqları aparırdı, kimlərsə indi onu görəndə və həmişə sanki onu bir mədəniyyət simvolu kimi qəbul edirdi Vüsalda. Ona görə də bəli, o şəhidlər, onlar bunlara öldü deyə bilmərik. Onlar sadəcə onlarda yer dəyişmə gedib. Yer dəyişmə gediblər. Bu bir rivayətdə bəli, başqa bir dünya kimi müvəqqətidən əbədiyə gediblər. İndi Allah Teala öz deyirlər ki, çox istədi bəndələrini öz yanına tez çəkir. Allah bəli, hər ikisini rəhmət eləsin və belə bir, mən deyərdim ki, böyük bir, həm də müqəddəs bir ideya üçün belə çalışdığınız üçün təşəkkür edirəm ki, bu cür insanlar yaşadırız. Çox sağ olun, təşəkkür edirəm. Sizin ananıza dəyər verən bu insanlara sizin sözünüz, hamı ən xoş sözlərin dedi, kimləri danışdırmışıq, hamı ən xoş sözlərin dedi. Bizim televiziya olaraq, Zərban televiziyası olaraq biz də öz dəyərli insanlarımızın ömrünə daha artıq dəyər qatmaq amacındayıq. İstəyirik ki, o insanlar heç vaxt unudulmasın. Orta və yaşlı nəsil olaraq xatırlayır, amma gələcək nəsil də xatırlamalıdır. Zaman-zaman bilməlidirlər ki, Səpnəkaranda bir Əminə xanım var idi. Hamının sınıfçı kimi tanıdığı Əminə xanım çox böyük, dəyərli bir şəxsiyyət idi. Sınıfçılıq, el təbibliyi və türkə çarəçilik deyərdim ki, onun bəlkə də yüzlərlə müsbət məziyyətlərinin bir neçəsi idi. Bəli. Elə anamın sifətində xüsusi bir nur var idi. O çox qısqanc idi. Biz qızları ümumiyyətlə qısqanardı və onun baxışından biz bilirdik ki, nə yaxşı eləmişik, nəyi pis eləmişik. İndinin özündə də mən işə gedəndə qapını açıb şəkilə deyirəm ki, mama mən getdim. Çox maraqlı təəssüratlardır. Çox, nə bilim, mən şəxsən onu tanıdığım illərə qayıtdım. Çox duyğulu anlardır. Hafiz müəllim, mən ilk öncə sizə xüsusi minnətdarlığımı bildirirəm ailəmizin adından. Demək, Hafiz müəllim, sizə ilk öncə sizə, Zərban TV-nin bütün əməkdaşlarına, Qurban müəllimə, anam haqqında xoş sözlər söyləyən bütün insanlara öz xüsusi təşəkkürümü ailəmiz adından bildirirəm, minnətdarlıq edirəm. Allah ömrünüzə bərəkət versin. Bugünkü insanları tarixiləşdirib, tarixdə saxladığınız üçün sizə xüsusi minnətdarlıq düşür.
Hörmətli tamaşaçılar, bugün biz sizə Maraqlı Adamlar rubrikasında daha bir tanınmış, görkəmli, hamının çox yaxşı tanıdığı bir şəxsi təqdim etdik. Sınıqçı Əminə adı ilə məşhur olan Əminə Məcidovanı. Təbii ki, belə şəxslər hər bir məhəllədə, hər bir kənddə, hər bir necə deyərlər, təşkilatda var. Sadəcə həmin şəxsləri vaxtında, onlar həyatda olarkən təqdim etmək, onlar haqqında verilişlər çəkmək və bütün dünyaya yayımlamaq lazımdır. Bu işdə bizim ən yaxşı köməkçimiz sizlərsiniz. Siz həmin şəxsləri bizə təqdim edin. Gerisi bizlər, bizlikdir. Həmin şəxslər bizim sərvətimizdir. Biz öz sərvətimizi bütün dünyaya zamanında, vaxtında təqdim etməklə nə qədər böyük bir xalq, böyük bir insanlar, böyük bir ölkənin vətəndaşları olduğumuzu isbata yetirmiş oluruq. Sağ olun. Əgər verilişimizi bəyəndinizsə, paylaşmağı, rəy yazmağı unutmayın. Görüşənədək.